son günlerde birisi bu BBC televizyonunun hem Aliyeva hakkında hem de Azerbaycan hakkında verdiği böhtan karakterli malumatları taksit edemek. Tabii ki bu onlar öz cevaplarını alacaklar. Ne manada ki adi bir inform, hansısa bir kiminsə məlumatına əsasən qeyri ciddi bir məlumatı dünya ictimaiyyətinə ötürmək bu heç yaxşı şey deyil. Ona görə də onlar cavab verməlidir bu etdiklərinə görə və Aliyeva Azərbaycan Boks Federasiyası da əlində hər bir fakt var ki bunların söylədikləri. Hazırda bilirsiniz ki bizdə əsas iki böyük deyək enerjisi üçün çox vacib layihələrin, yəni iki böyük elektrik stansiyasının yəni artıq stansiyasında artıq sınaq sazlama işləri gedir. Yəni bu birinci növbədə Sumqayıt elektrik stansiyasıdır. 525